salam. Deməli, neçə vaxtı paylaşdığım 5 işarə, 5 işarə bununla bağlı videolarımızı hazırlamağa başlamışdıq və artıq bugün ilk videomu sizinlə paylaşıram. Ümumiyyətlə, birinci deyim ki, 5 işarə nədir? 5 rəqəmi hardan gəlir, işarə hardan gəlir? Demək olar ki, müəyyən YouTube kanalları izləyirəm. Məsələn, ingilis dilinlə bağlı bir çox YouTube kanalı izləyirəm. Onların içərisində bir neçə kanal və fərqli formatlı kanallar var. Məsələn, o kanallarda heç vaxt sadəcə videolarını bugün bu dərsi keçirib, bugün bu mövzunu keçirib, bu şəkildə video paylaşmırlar. Onlar, məsələn, ingilis dilinlə bağlı müxtəlif filmləri təklif edirlər, müxtəlif klipləri təklif edirlər. Hətta həmin ölkədə yaşayan ingilis dili aksentini fərqli-fərqli danışan insanlarla tanış edirlər. Yəni, kimə hansı yol daha maraqlıdırsa, o şəkildə həmin dili öyrənir. Kimi filmlərdən, kimi mahnılardan, kitabdan və ya sırf dərslərdən. Mən də fikirləşdim ki, mən də həmişə bunun arxasındayım ki, bu dil də bizim öyrəndiyimiz bir dildir. Sadəcə əl-qol hərəkəti deyil, bir dildir, insanların danışdığı bir dildir. Ona görə mən bugünə qədər fərqli formatlarda bu dili sizə çatdırmağa çalışmışam. Amma hər dəfə gələn eyni suallar var ki, ölkədə, dünyada bütün jestlər eynidirmi? Mən, məsələn, bu jesti öyrənirəm, bu jestindən Azərbaycanda danışa bilərəmmi? Və sər və sər suallar. Düşündüm ki, həm bu sualları əhatələndirəcək, həm də sizi fərqli-fərqli jest dillərlə, işarə dillərlə tanış eləyə biləcək, həm də öz dilimizin fərqliliyini də ortaya qoya biləcək videolar çəkim. 5 təbii ki, mənim yaşımdan asılıdır ki, 5 illik, 2015-dən başlamışam, 5 yaşımız oldu bu il, ona görə 5 rəqəmini ona görə seçdim. Və işarə sözü də burada bəli, işarə dilindən də gəlir. Eyni zamanda işarə dilini öyrənmək üçün 5 fərqli işarə, yəni 5 fərqli yol şəklində bunu düşündüm. Hər birinizə bu videolara dəstək olmanızı xahiş edirəm və 5 işarə Azərbaycan şriftlərlə 5 işarə hashtagini də istifadə etməyinizi və bu hashtagı da yaymanızı xahiş edirəm. Elə isə videomuza keçək. Evdəyik və evdə bizim ən böyük dostlarımız kimlərdir? Televizorlar, telefonlar, kompüterlər, maraqlı olanlar üçün kitablar. Mən də fikirləşdim ki, kitablardan sıxılanlar olsa, daha çox belə hərəkətli nələrsə izləməyi sevənlər olsa, onlar üçün daha aktiv olacaq bir mövzunu seçin, ilk mövzu üçün. Və ikinci bir səbəbə də odur ki, mən özüm də başlayanda bu sistemə, bu formatda başladığıma görə ilk videomda o formatı seçdim. Yəni, bugün sizə mən 5 fərqli ölkənin, 5 fərqli işarə dilindən ibarət olan 5 fərqli müğənni və 5 fərqli klipi göstərəcəm. Əminəm ki, kliplərdə çox bəyənəcəksiniz, mahnılarda çox bəyənəcəksiniz və həmin kliplərdə jestikalar arasındakı fərqləri, onların təqdimatı arasındakı fərqləri, eyni zamanda ola bilər bəzən eyni hərəkətlərin hansı fərqli mənaları verdiyini də rahat şəkildə öyrənəcəksiniz. Elə isə ilk klipimizə keçək. Sesinde aşk var bir ben duyuyorum. Kalbimde taşla yapamam biliyorum. Sabah olunca çık gel bekliyorum. Goodbye to the good vibes. What we thought were the best times. Nights out with the people I love. Now I'm lost in the neighborhood. Raise me, praise me, made me who I am. My father was twice the man. And now that pain's resurfacing. Brooklyn don't feel the same. Maybe I'm the one who changed or the one to blame. Yeah.
İlk kliplərimizi izlədik, baxdıq. Məncə fərqləri rahat şəkildə görəcəksiniz. Türklərdən iki klipi eyni sırada verdim. Çünki birində həqiqətən maraqlıdır. Biri də ki, əslində klipin özü deyil, sonradan çəkilmiş olduğuna görə ikisini də sizə təqdim etməyə çalışdım. Yəni, ikisi eyni sıradadır. Qalan da ki, digər fərqli jestlərdə gördünüz. Öz klipimizdəki ən axırı saxladım. Çünki ən yaxşısı olaraq. Belə. İlk 5 işarəmiz bitdi. Növbəti həftə tamam fərqli bir tərəfdən işarə dilinə baxacağıq. Əgər bunu bəyəndinizsə, maraqlı gəldisə sizə, özünüzdə paylaşmağı və 5 işarə hashtagini qoymağı unutmayın. Hər birinizin dəstəyini gözləyirəm. Yəni, bu karantin günlərində azdan çoxdan sizə kiçik maraqlar ötürməyə çalışıram. Karantin bitdikdən sonra isə böyük işlərlə qarşınızda olacaq. Sağ olun!